Salam hər vaxtınız xeyir gözəl YouTube izləyiciləri. Bu günləri doğrudan da bütün Azərbaycan xalqının ən sevindirici günlərindən biridir. Son 2 həftədə şanlı ordumuzun qurban olum orada vuruşan əskərlərimizə, zabitlərimizə onların sayəsində son 2 həftədə ardı arası kəsilmədən şah xəbərlər eşidirik. Bizim 27 erməni uğraşlarının ayaq altında olduğu Azərbaycan torpağımız filan kənd, Vuran rayon, filan qəsəbə alındı. Doğrudan da adamın sevincdən ürəyi pərəm-pərəm olur. Bu günləri eşidəndə ki, Qubadlını aldı. Bütün Azərbaycan xalqı, gözümüz aydın olsun. Eləcə də Qubadlılar, sizin gözünüz aydın olsun. 27 il gözlədiyiniz, həsrətini çəkdiyiniz, ata yurdunuz, ana torpağımız erməni uğraşlarının işğalından azad oldu. O gün olsun tezliklə gedib həmin yurdlarınızda bərpa eləsiniz ata yurdunuzun məmləkətinizi. Ora köçüb yaşayıb, qoy bizim Azərbaycan xalqı bu uğraş ermənilərə sübut eləsinlər ki, biz bir olanda bizim qabağımızda heç kim yana bilməz. Biz son 27 ildə bəlkə də bugünkü kimi belə bir birliyimiz heç vaxt olmayıb. Onun sayəsində də biz bütün torpaqlarımızı erməni uğraşlardan alırıq. Oyun olsun Lasınımız, Ağdamımız, Kərbəcərimiz, Şamız, Xankəndimiz, adını çəkmədiyim rayonlarımız erməni həsarətindən tezliklə qutarsın və Azərbaycan bayrağı orada dalğalansın. Mən yenə deyirəm, sağ olsun İlham Əliyev. Mən başqa bir söz deyə bilmərəm. Çünki o tək tana Türk böyük qardaşımızla əl-ələ verib bizi bu həsrətdən qutarır. Mən sadəcə deyirəm, sağ olsun. Mən birini qoyub birinə keçmək istəmirəm. Son bir həftədə, daha gələ bugün səhər-səhər mənə telefonuma zəylər oldu. Bu yazıq bizim Kasım Sabah neynəsin? İlham Əliyev bugün orduda başı qatışıb Qarabağ torpağını almağa. Amma burada olan uğraş məmurlar birini ikisini çıxmaqla, uğraş deputatlar birini ikisini çıxmaqla bu icra başçılarından söhbətim gedəcək. Bu günləri sırf birindən danışacağım. Masallı rayonunun icra başçısı Şahin Məmmədov. Əslən Ağzəbədidəndir. Əbbəqeyrə. Bu günləri hamı bilir ki, Azərbaycanın hər regionu bu gün şəhid verir. O şəhid balalarımızın qanı sayəsində biz ermənidən bu torpağı alırıq. Şəhid gəlir evinə. Sən gəlib birinci o şəhidin evinə baxmalısan ki, villadan çıxmayıb o yazıq bala. Və gör o şəhid hansı evə gəlir. Köhnə Sovetin vaxtından qalan şiferi, biri olmayan və çat evin damlarına bax ki nə. Kərpicləri, kubiklərin şiqatını tökülmüş evin hasarına bax ki nə. Həyat bacıya bax ki nə, yağış yağında dizə kimi palçıq olur. Ay uğraş Şahin Məmmədov. Bu nədir? Şəhidi dəfinə gəlib ata evində son görüşünü təşkil edəndən sonra məzara aparıb dəfn eləməyə gedəndə cəmaət yazır dini ayələrdən, ya Hüseyin, ya Əli ayələrdən şallar səsləndəndə kimlər ki səsləndirib aparırsan, bu da təzə çıxır, buraya deyilə. Cəmaətin ballarını döndürsən ki, dini ayələrdən şallar səsləndirməyin. Ay erməni uğraş, sən Ağcabədidənsən əslin. Ağcabədilərim qurban olaram belə bomba uşaqlardır, vətənsevər, torpaqsevən olmalıdır. İki gündən bir erməni raket atanda gəlir biri Ağcabədiyə düşür. Şahin Məmmədov, oğlun hardadır? Niyə bugünkü gün Qarabağ müharibəsində, Qarabağ döyüşlərində döyür? Niyə bugünkü gün anadan olduğum, səhv eləmirəmsə, kəndlə Qiyamadlıdır, nədir Ağcabədi, Qiyamədli kəndindənsən? Ged orada, ged zəşət elə də. Bu da təzə çıxır. Bu yaxınlarda İlham Əliyev qayıt dedi ki, Şuşada məscidimizdə erməni uğraşları donuz saxlayırlar. Onların evində donuz saxlayacaq. Bunu İlham Əliyev efirdə dedi. Bu da təzə çıxıb kimi. Çıxıb ki, şəhid gəlir. Şəhidi aparıb dəfn eləyəndə, cavanlar orada ya Hüseyin, ya Əli şallar səsləndirəndə hamısını rayidlərə apartdırırsan. Ay uğraş, sən kimsən? Sən hansı dinə, hansı şəriyyətə qulluq edirsən ki, belə işləri əl atırsan, əzanı qoymursan, əzan bək çıxmamalıdır. Sən kimsən, sən nə poxa çağırırsan ki, sən bunu eləmirsən, cəmaata əziyyət verirsən. Mən bu günləri çox danışmaq istəmirəm, çünki bu günləri sevindirici günlərimizdən biridir. Amma Şahin Məmmədov və səni kimi uğraş icra başçıları belə şeyləri eləyincə, həmin şəhidin
ailəsinin bütün problemlərini həll eləməlisən, həyatını asfaltlamalısan, uçuq hasarlı divarlarını şikatür eləməlisən, şifrləri dəyişməlisən. Uzağı 2-3 günlük işdir. Uzağı yalandan ancaq dəfn olan günü gəlib orada giz toyuqlar kimi başınızı girib qaçmayın. Uca o dövr qutardı. Bu günləri hamı ayılıb. İlham Əliyev özü ayılıb ki, onun ətrafında olan oğraşlar onun ayağının altı necə qazmaq istəyirlər. Həmin oğraşlardan da biri sənsən. Şəhid ailələrinə, bütün cəbhədə vuruşanlara, bütün yaralıların, bütün qayğısını yerinə yetirməlisən. Oğraş Şahin Məmmədov. Mən bunu çox dərinə gedmək istəmirəm. Bununla sənin haqqında bu temanı bağlayıram. Və bir daha üzümü tuturam. Azərbaycan xalqı, gözümüz aydın olsun. Qubaddılar, həmişə evimizdə işimizdə. Sağ olun.